Salam əziz dostlar, Amerika'da Washington şəhərində baş verən hadisələr bütün dünyanı heyrətləndirdi və lərzəyə gətirdi. Birləşmiş Ştatların prezidenti Donald Trump'ın provokasyon çıxışından sonra onun tərəfdarları, bir qrup tərəfdarları Washington'da kongresin binasına hücum etdilər, içəri girib orada dağıntılar etdilər və bu hadisələr faciə ilə bitdi. Kənardan bu mənzərəyə baxanda adam elə gəlir ki, bu ya Qırğızistandır, ya Gürcüstandır, ya da Ukraynadır. Yox əziz dostlar. Bura Amerika idi, Washington şəhəri idi. Başqa ölkələrdə belə hadisələr baş verəndə buna narıncı üsyanlar, narıncı inqilablar deyirlər. Və bir çox insanlar əsasında Azərbaycanda, onu da deyim ki, heç nəyə qadir olmayan, etirazı bacarmayan insanlar deyirlər ki, hamısını eləyən masonlardır. Amerikada, Amerika hər yerdə barmağını uzadıb, hər yeri qarışdırır. Onda sual olur. Bəs Amerikada, Washingtonda bu insanları kim qızışdırdı, aranı kim qatdı? Bəlkə Lukaşenko, bəlkə Kim Çır ın, yox əziz dostlar, hələ masonlar olmayanda, Amerikanın özü olmayanda, qədim zamanlarda, qədim Misirdə, qədim Romada, Yunanistanda belə etirazlar olub, belə üsyanlar olub, insanlar senata girib orada öz etirazlarını bildiriblər. Onda bu insanları qızışdıran kimdir? Bu insanları etiraza gətirən və qızışdıran haqsızlıqlardır. Bu hadisələrin ikinci önəmli məqamı isə sosial şəbəkələrin qüdrətinin nümayişi oldu. Bilirsiniz ki, dünyanın ən güclü dövləti həm siyasi cəhətdən, həm iqtisadi cəhətdən, həm də hərbi cəhətdən Amerika Birləşmiş Ştatlarıdır və Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump'ın sosial şəbəkədəki hesabı bağlandı. Twitter'da, Facebook'da, Instagram'da Trump'ın hesabı bir günlük bağlandı. Baxmayaraq ki, Trump'ın əlində mətbuat var, televiziya kanalları var, amma onun sosial şəbəkədəki çıxışları daha qorxulu idi və provokasiya yarada bilərdi. Ona görə də bir günlük onun hesabını bağladılar. Və onu deyim ki, o qüdrətli dövlətin prezidenti Trump'ın sosial şəbəkələrə gücü çatmır. Sosial şəbəkələr bugün çox qüdrətlidir. Baxın, mən də sizinlə indi sosial şəbəkə vasitəsilə danışıram, da televiziya vasitəsilə danışmıram. Bəlkə də heç danışa da bilmirdim orada. Bu hadisələrin üçüncü önəmli məqamı isə bütün dünya ölkələrinə, dövlətlərinə və sistemlərinə bir həyəcan siqnalı olmalıdır. Çünki bütün köhnə sistemlər cəmiyyətə və dövlətə ağır və kədərli fəsadlar gətirir. Amerika seçki sistemi köhnəli. Məsələn, baxın, Türkiyə seçki sistemini görmüşsünüz, sandıqlar açılır, bülletenlər sayılır və sayıldıqca da millətə, xalqa xəbər verilir bu nəticələri barəsində. Seçkilər bitəndən sonra isə cəmi 1-2 saatdan sonra onun nəticəsi barəsində bütün millət xəbərdar olur və bütün millətə seçkilərin nəticəsi bəlli olur. Amerikada isə gör neçə vaxtda seçkilər bitib, amma hələ də nəticəsi indiyə qədər sual altında idi. Bu bir daha sübut edir ki, bütün sistemlər, köhnəlmiş sistemlər və bütün köhnəlmiş sistemlərin reformaya ehtiyacı var və mütləq, ki mütləq köhnə sistemlər yenilənməlidir. Çünki bütün tərəqqinin və təkamülün rəmzi, inkişafın rəmzi yeni ideyalar və yeni sistemlərdir. Təşəkkürlər, Tanrı sizi qorusun.